Mən Qasımova Lətafət Qaraqızı, Bərdə şəhəri Şatılı Sabitlinin Qazaxlar kənd sakini. Elçin müəllim, biz 30 ildən çoxdur kiraya yaşayırıq Bakıdan. 30 ildən çoxdur bu hakimiyyətə mən yazıram. Yəni, məni evlə, torpaqla təmin eləsin deyə. Mənə heç bir köməkliklər olunmur. Cənab Prezidentə yazırıq, gedir Bərdənin icra başçısı Vidadi Sayevin stolun üstünə. Vidadi Sayev də özü mənə dediyi kimi yolun oyanda zibil qabın göstərdi ki, sənin mənimlə yazdığın ərzələr hamı sonra gedir. İndi isə biz ev pulunu, kira pulunu verə bilmədiyimiz üçün 3 ayda, 4 ayda 2-3 dənə ev dəyişmişik. Çünki pandemiya ilə bağlı xəstəliyə görə oğlum iş tapa bilmir. Bərdədə məşğulluqda onu qeydiyyata alıblar. Xəbərimiz yoxdur ki, orada ona nə verirlər, nə yazıblar. Sizdən çox xahiş edirəm, İlçin müəllim. Bizim bu, mənim sizə göndərdiyim bu videonu ictimailəşdirəsiniz. Vidadi Sayevə dəfələrlə yazmışam, məktubla müraciət etmişəm ki, mənə ev ya bir 5 sot torpaq ver, orada özüm bir torpaqdan, kərpiçdən bir ev dikim, kiraya yaşaya bilmirəm, çatdıra bilmirəm. İkinci qrup əl eləm özüm, 3 dəfə ciyər əməliyyat keçirmişəm. İşləyə bilmirəm. Biraz yaxşı olanda gedib evlərdə işləyirəm. Elə yaxşı olmayanda da, bax, belə ev xəstəsi oluram. Evdə malicə olunuram. 15 gündən çoxdur ki, pandemiya xəstəliyi tutmuşam. Oğlum da, özüm də. Heç bir yerdən köməyimiz yoxdur. Getdik Respublikanskiya. Respublikanskida analizlərə pul istədilər. Mən də orada səs-küy saldım ki, mən ikinci qrup əliləm, xəstə adamam. Haradan alım sizə pulu verim. Məndən yaxma götürdülər. Sonra dedilər ki, sən koronavirusdan. Orada məni çıxartdılar. Mən çıxdım, gəldim evə. O, bu mənə heç kim zəng eləməyib. Nə köməkliyi dəyməyib mənə heç kimin. Burada bir yaxında aptek var. Orada nisiyə iynə dərmanı. Elə həmin aptekin işlədən xanımda bizim iynələrimizi vurur. Yəni, nisiyə alırıq. Aldığım 230 manatı bilmirəm iynə dərmana verəcəm, yoxsa ev puluna verəcəm. Mən sizdən, yəni, maddi heç nə istəmirəm. Sizdən çox xahiş edirəm ki, mənim sizə bu göndərdiyim videonu ictimailəşdirəsiniz. Dəfələrlə cənab prezidentə yazmışam. Evim olmadığı barəsində, torpağım olmadığı barəsində, kirələrdə yaşamaq barəsində. Amma ondan gedən məktublar hamısı Vidadi Sayevin stolun üstünə gedir. Vidadi Sayev də saymaz yana. Məni alçaldaraq, sən restoranda qaviyan işləmsən, nə bilim, bir də sözlərlə. Yəni, fəhliyə pis baxır Vidadi Sayev. Sanki elə bir kərpiş zavodunda Vidadi Sayevin əvəzində mən fəhli işləmişəm. Mən fəhləni evlatlarımı böyütmək üçün işləmişəm, amma sən ömür boyu fəhli işləmsən, Vidadi Sayev. Mənə alçaldır, mənə yuxarıdan aşağı baxır. Mən insan haqqlarını da yazmışam, amma heç bir tədbir görmüyüblər. Bərdənin vəkili deputatı Fatma Yıldırıma da məktubla müraciət etmişəm. Yenə mənə köməkliklər olmayıb. Kanal 13-ə video göndərmişəm ki, sizdən xahiş edirəm, bunu ictimailəşdirin. Bir həftədən sonra o video oradan silinib. Yəni, Vidadinin pulu çoxdur. Vidadi fəhliyə pis baxır. Vidadi mənə heç bir köməkliyə olunmuyub. Deməli, bir əlil kimi mən heç bir dövlətin heç bir köməyindən yararlanmamışam. Getdiyi Respublikanskiya orada elə bir ki, sanki Telman doktor özəl şirkət açıb. Orada hər şey pullandı. Yəni, başlayır analizlər 150-200 manatdan. Mənim deyilə pulum yoxdur, imkanım yoxdur. Ancaq mən nisiyə alıb iynə dərmanımı aptekdə vurdurum. Sizdən xahiş edirəm, Elçin müəllim. Yəni, 15 gündən artıqdır pandemiya xəstədisi, evdə yatırıq. Yəni, Allahdan başqa köməyimiz yoxdur. Bizi, bu mən sizə göndərdiyim videonu çox xahiş edirəm. İşıqlandırın, qoyun hamı görsün ki, mən nə vəziyyətlə, 30 ildən çoxdur, nə qədər yazıram. Allah cənab prezidentin canı sağ eləsin. Ailəlikcən sisteminin gözəl, çox gözəl xəbərdardırlar. Mən yazıram, sistemdə yazıram, eşidilmir.
Ne bileyim, sesimi yükseldirem ki, ben pis vəziyyətdə yaşayıram, evim yok, eşim yok, torpağım yok, eş edilmir. Ben necə edeyim ki, cənab prezident, bu sizə çatsın. Dəfələrlə özümü öldürmək istəmişəm, ama evlatlarıma yazığım gəlib. Kız evlat deyirlər ki, hiç olmasa özlərinə baxa, oğlandılar. Ona göre, balalarıma göre özümə qəsd eləmək istəməmişəm. Sizden çok xahiş edirəm. Eğer biz ailənin varlığından xəbəriniz yoxdursa, bizim bir belə məktublara, mənim bir belə məktublarıma cavab vermirsinizsə, cənab prezident. Bizi bir başqa dövlətə verəsiniz ki, biz başqa dövlətdə belki bizə bir yazığı gəlib, bizə orada bir sığınacaq verirlər. Çünki mən 30 ildir yazıram, 30 ildir gidip evlerde işleyip postlarda kalmışım. Ama hiçbir mektubuma cevap verilmir. Hiçbir köməklik olunmur. Hiçbir köməklikler olunmuyor mənə. İdadi sayevin üstüne gedirəm pandemiyadan qabaq. Məni polislə qovlatdırır. Nəyin ki məni heç kimi qəbul eləmir. Yayı o istirahətdə olur, qışı da otağımda. Yəni onu heç kim narahat edə bilməz. Dəfələrlə məktubla getmişəm yanına. Məktubu alıblar özümə də deyiblər ki, biz torpaq satmırıq da torpaq veririk biz. Vidadi Sayev Bərdənin yarısını zəbt edib. Necə yəni, mən ikinci qrup əlil xəstəliyimə bir 300 sot torpağı olmadı ki, mən bir qarğıdan da xal tikim kirələrdə yaşamayım. Sanki elə bil mənə prinsipə düşüb, mənə heç bir köməkliyi eləmək istəmir. Sizdən çox xahiş edirəm, Elçin müəllim. Mənim bu sizə göndərdiyim videonu Əli Əliyevə, sizin hörmətli qonaqlarınıza ictimailəşdirin onu, hamısı bilsinlər. Mənim necə zülüm çəkdiyimi, ikinci qrup əlil necə imkansız bir şəraitdə yaşadığımı, bu hamı bilsin, bu bütün dünya bilsin. Çünki 30 ildir mən səsimi çatdıra bilmirəm. Hara deyirəm oradan, İdadi Sayıb mənim səsimi oradan çıxardır. Gedirəm, yazıram. Poçtlarda qalmışam. Heç bir, yəni məni ələ salır. Mənə deyir ki, sən kimsən, məndən yəni qabiyan işləmirsən. Yəni fəhliyə pis baxır Vidadi Sayıb. Elə bil özü ministrdir. Fəhliyə pis baxır. Şansın gətirdi Vidadi Sayıb səni. Qohumun gətirdi. Yelmar qoydu Bərdəyə. Bərdəllərin soyqırımı. Sən ora gələndən Bərdəllər soyqırımı yaşayır. Sən Bərdəlləri zülmə salmışsan. Sən Bərdəlləri mənimsəmişsən. Hamının nəyi var, mənimsəyib əlindən almışsan. Bir dənə ikinci qrup əlilə sən 3 sot torpaq verə bilmədiyin. Mənə deyir ki, get bələdiyələrin hamısı Bərdədə, düş bələdiyələrin yanına. Gör hansı bələdiyədə torpaq var qəmədlə. Sən bütün bələdiyələrin siyahısı səndə, hər bir şeyin pulu ala bilirsən, hər bir şey eləyə bilirsən. Mən nəyə görə düşməliyəm bələdiyələri, qaraç kimi düşməliyəm Bərdənin hər tərəfinə bələdiyələrdən. Görüm kimdə torpaq var. Elə bir qanun harda var Elçin müəllim. Deyir, sən get bələdiyələrin hamısına, bir-bir qapısına get, gör hansında torpaq var. Çox saymaz yana hərəkət edir. Mən də ikinci qrup əliləm, xəstəyəm, işləyə bilmirəm. Bax, indi mən evə qapanmışam. 230 manat da pul alacağım. O 230 manatı da ancaq verəcəm iynəmə dərmanıma. Mənim oğlum da iş olanda işləyib bir parça çörək pulu gətirir. İşdə olmayanda pandemiya deyə işə də aparan yoxdur, fəhləliyə də aparan yoxdur. Amma Bərdədə adı işlə gedir. Bilmirik nə işlə gedir, hansı maaş alır, hansı... Adını nə işə yazıblar, xəbərimiz yoxdur. Çox xahiş edirəm sizdən, Elçin müəllim. Cənab prezidentə, Mehriban xanıma, mənim səsimi çatdırın. Deyin bir ikinci qrup əlil bir xanım, Azərbaycanın dövlətin, dövlətçiliyin sevən bir xanım. 30 ildir sizə yazır, amma heç bir yazdığı məktubun cavabı yoxdur. Heç bir köməkliyi yoxdur. Sizə məktub yazır. Məktubların cavabı da gedir Vidadi Sayıbə, Vidadi Sayıb da atırızı bir qabına. Fatma Yıldırım xanıma məktubla ünvanladım, yanına getdim, tapa bilmədim, işçisi, Bərdədə olan işçisinin yanına getdim.
Məndən görüntülü danışdı. Dedi ki, sənə köməkliyi olunacaq. Amma hələ indiyə kimi mənə heç bir köməkliyi olunmayıb. Sizdən çox xahiş edirəm, Elçin müəllim. Mənim bu videomu ictimailəşdirin. Mənim vəziyyətimin pis olduğunu cənab prezidentə çatdırın. Çünki kiraya pulu verə bilmirəm. Qalmışam kiralarda. İş yox. Xəstəlik bu yandan 15 gündən çoxdur pandemiya. Düşmüşəm oğlum da özüm də. Heç bir yerdən bir Allahdan başqa köməyimiz yoxdur. Çox xahiş edirəm, bunu ictimailəşdirin. Çox sağ olun, Elçin müəllim.